Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050 872 72 92 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Мы тут не вылезли 100%. Да вы. Кусок трассы не мое. Xerson vilayətində işğalçı Rusiya ordusuna məxsus hərbi kolon məhv edilib. Bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Videodan da göründüyü kimi, kolonda hər birinin üzərində Z hərfi olan yazılar onlarla maşın, o cümlədən çoxsaylı kamaz olub. Onlardan əksəriyyəti Panton körpülərin tikintisi üçün istifadə edilən maşınlardır. Kolonda həmçinin yanacaq dolduran maşın, kamazların üzərində bir neçə ekskavator və bir neçə beter olub. Ну, защимость. А ты что делаешь? Да вы как отдача была, что... А ты что, ебать? Ковши с собой взял.